Uşaqlıq travması var, etikası yoxdur. Müğənnilər Nura Suri və Ayan Baba Çişeva son günlər qonaqları ilə verilişində qalmaqal yaşayan aparıcı Rövşanı Ağzəf qızını tənqid edib. Milli Ağız olaya istinadan xəbər verir ki, bu barədə onlar influencer Neyçan Abdullayevanın aparıcı ilə efirdəki mübahisəsinə fikir bildirərkən yazıb. Gözəlim, sən niyə onun verilişinə getmirsən axa? Onun hamı ilə problemi var. İnsanları sevmir, bilmirəm niyə belə edir. Bəlkə də uşaqlıq travması var. Sənin ailənin necə bağlı olduğunu, uşaqlarına, həyat yoldaşına necə baxdığını hamı bilir. Mən səni sevə-sevə izləyirəm. Anama da deyirəm ki, adamın nəhakan kimi gəlin ola. Yıxılan evin dirəyisən, səni çox sevirəm. Çox yaxşı insansan və mərdsən. Bil ki, bunu hamı bilir və görür, deyə Nura Suri bildirib. Ayan Baba Çişevi isə Rövşanı haqqında bunları yazıb. Sualın məqsədi olmalıdır ki, qonaq da ona uyğun cavab versin. Bu jurnalist özü sual verib, özü də cavablandırır. Nə dinləmə etikası var, nə də düzgün yanaşması yoxdur. Nagihan da elə düzgün cavab verib ki, sualı birinci özün anla, daha sonra tənqid et. Əla, doğrudan da yaxşı etmisən.